Mesela sinüs 30 derece beraber 2'de 1. Bir de ben sual verə bilərəm ki, sinüs x beraber 2'de 1. Yani sinüs 2'de 1'i hansı dərəcədə alır? Hansı dərəcədə alır? Bu artıq tənlikdir. Bu artıq tənlikdir. Sadəcə bunu niyə yazdım? Çünki ters trigonometrədə de sanki bunu yani bunu artıq tapmağa çalışırsan ona göre. Misal üçün yazıram necə? Ark sinüs 2'de 1. Arksinus ne demek? Arksinus sinusun tersidir. Yani ona göre ters trigonometri fonksiyonu değildir. Burada fikir verirseniz de kıymet yazmışım 2'de 1. Qabaqdakı ark yazılır ya. Ark. O sinusun tersini göster. Yani bak burada normalde bucağı verirdim. Kıymeti soruşurdum. Düzdür. Bir cevabı nedir? 2'de 1. İndi kıymeti vereceğim. Bucağı soruşacağım. Bunun aldığı bucağı nedir? Yani hansı bucağda sinus 2'de 1 alır? Başa düşdünüz? Hansı bucaqda? Bu tənlikdir. Biz bunu tənlik dərsində keçəcəyik. Amma fikir verirsənsə sanki bucağı soruşuram da həmin şey oxşur. Amma bununla bu fərqi var. Tənlikdə başqa cürdür. Aksinus da artıq başqa cürdür. Yəni ters trigonometrik funksiya artıq başqa şeydir. Yəni tənlik kimi deyildi orada. Tənliyi keçəndə o aradakı ayrıntını görəcəyiz. Amma sinus 2'de 1'i harda alır soruşanda bunun cavabı təkcə 30 dərəcə deyil də bilirsiniz. Məsələn, A yəni bu ters kimi yox. Normalde məsələn tənlik kimi yazsam sinus 30 belə yazıq. Sinus x bərabərdir 2'de 1. Bunun cavabı nedir deyəcəksən? 30 dərəcəni alır, amma tək 30 deyil axı. Başqa hansı cavablar var? 150 var. Başqa hansı cavablar var? Sonsuz sayda değil mi? Değil. Bəli, sonsuza cavabı yaza bilərsən. Bu tənlik dərsində belədir. X-i soruşsun. Amma ters trigonometrik funksiyalarda artıq konkret bir aralıq var. Konkret bir aralıq var ki, ancaq yəni sənin burada verəcəyin cavab ancaq o aralıqda olacaq. Yəni o aralıqda da cavabı odur. Yəni belə deyim ki, yəni bir qiymətin bir bucağı var. Yəni bir dənə X-ə, bir dənə Y uyğun gəlir. Da bir X-ə belə deyək də məsələn 2 dənə Y uyğun gələ bilməz. Yadımıza gəlir ters trigonometri funksiyalardan. Orada biz bunlara toxunmuşduq. Məsələn, funksiya bölməsinə toxunmuşduq. Məsələn, bir dənə X-ə misal üçün. Bir dənə Y uyğun gələ bilər. İki dənə Y uyğun gəlməz ki. Misal üçün bura X qoysa, bura Y qoysa. Sən deyə bilməzsən ki, bunun cavabı həm 30 dərəcədə, həm 150 dərəcədə. Necə bir dənə X-ə, iki dənə Y var. Axı bu funksiya olmur. Başa düşdünüz nə demək istəyirəm? Aydın olur. Ona görə aralıq var. İndi o aralıqları qeyd edəcəm sizə. Deməli, yazaq ark sinus x bərabərdir. Misal üçün bucaq bura alfa yazacağım. Niyə? Bax burada qiymət yazılır. Qiymət. Burada isə bucaqdır. Yəni radiandır. Radiandan göstərir əsasən. Yəni bucaq radiandan göstərilir. Onu qeyd eləyək. Tamam. Sən bura indi mən sinus alfa yazıram bura. Sinus alfa bərabərdir x. Əvvəl, yəni sənin bildiyin də. Bu qiymətdir, düzdür? Qiymət. Bu nədir bəs? Bucaq. X-in ala biləcəyi qiymətlər nədir? Mənfi bir, bir deyil ancaq. Ancaq mənfi birdən birdir. Yəni X-in ala biləcəyi qiymət yalnız mənfi birdən birin arasında ola bilər. Başqa bir şey ola bilməz. Düzdür? Ona görə bu X-in yerinə ancaq mənfi birdən birin arasında qiymətlər qoya bilərsən. Misal üçün arksinus 2 yazılsa, arksinus 2 yazılsa deyəcəksən ki, bu mənası yox. Çünki ora 2 ola bilməz axı. Ancaq mənfi 1 ilə 1 arasında olur. Aydındır. Biz amma burada bucağa demişdik nə? Mənfi sonsuz, müsbət sonsuz. Düzdür? Yəni burada bucağın yerində nə istəyən yaza bilərsən. Amma ters trigonometrik funksiyalarda artıq bu alfa mənfi sonsuz, müsbət sonsuz olmayacaq. Necə olacaq? Mənfi pi böl 2-dən pi böl 2-yə gedir. Yəni mənfi 90-dan 90-a qədər. Mənfi 90-dan 90 arasında misal üçün 2-də 1-dən bir dənə yazaq. Məsələn, nümunə yazaq. Arksinus 2-də 1. Bunun cavabı nə olacaq? Da 150 dərəcəni yazmayasın. Bunun cavabı ancaq 30 dərəcədir. Bu 30 dərəcə də yazarsan, amma normalda pi ilə yazılır, radianla yazılır. Demək, birbaşa radianla yazacağam. 30 dərəcəni siləcəm. Pi bölünsün 6 yazacağım. Bunun cavabı budur. Məsələn, bunun cavabını yazsan əgər misal üçün 150 dərəcəni 150 dərəcə 5 pi böl 6 eləyir. Məsələn, bu cavab səhvdir. Belə bir cavab olmaz. Bu mövzunun o hissəsini daha detallı keçəcəm.
keçəcəyik. Yəni ters trigonometri funksiyanı qurtaran sonra artıq trigonometrinin birinci bölməsi qurtarır. Ondan sonra artıq detallı izahlar başlayır. Orada buna toxunacağıq. İndi hələ kimi detallı izahın yəni maksimuma getmirik. Hələ ki müəyyən qədər toplu səviyyəsinə gedirik. Aydındır. Yəni sizin burada bilməli olduğunuz şey bir dənə budur. Sən bir dənə bilməlisən ki, arksinusun təyin oblastı nədir? Mənfi 1, 1. Qiymətlər çoxluğu nədir? Mənfi 1 bölü 2, 1 bölü 2. Bunu bilməlisən. Və bir də bilməlisən ki, arksinus, məsələn, mənfi x yazıram. Məsələn, burada mənfi qiymət olsa, arksinus tək funksiyadır. Mənfini qabağa verir. Yəni tək funksiyadır. Bunun qrafiklərini çəkəndə bir-bir göstərəcəm. Tək yaza qısa biləcəksiniz. Sonra başqa bir şey yazacağım. Bir də sinus arksinus x. Və sinus arksinusu aparır, cavab x qalır. Arksinus sinus x. Yenə arksinus sinusu aparır, cavab x qalır. Bunları göstərək ki, niyə elə olur? Anladın necə? Aparır x qalır. Deməli, xəttləri siləcəm üstünü. Bura qədər sual var. Mən bunu birinci dəfədən detallı izah versəm, sizin biraz kafanız qarışacaq. Ona görə vermirəm detallı izah ilk dəfədən. Burada bilməli olduğunuz bütün qaydaları qeyd edirəm ki, sonra testləri yazanı çətin çəkməyiniz. Keçək görə məsələn, bunun cavabı niyə x qalır? Gəl baxaq. Burada və burada bir şey də qeyd edirəm ki, burada x-in ala biləcəyi qiymətlər sizdə nə olacaq? X-in ala biləcəyi qiymət burada nə olacaq? Nöqtə qoyduğum yerdə. Buradakı x sizcə bucaqdır yoxsa qiymətdir? Buradakı x-in qiyməti mənfi 1, 1 arasında olmalı. Çünki buradakı x, buradakı x deyil. Bu x-də belə olmurdu. Mənfi 1, 1 arası. Yəni o digərinə baxaq. Bəs buradakı x nə olacaq? Bəs buradakı x nə olacaq? Gəlin bunu silək. Bunu başqa cür deyə bilərəm. Bir dəqiqə. Məsələn, mənfi 1, 1 yazaq, düzdür. Məsələn, sinusun cavabı. Baba, sinusun cavabı da düz deyil. Bu x sinusun cavabıdır. Sinusun cavabı yalnız mənfi 1, 1 arası olur. Aydındır. Belə demək daha düz olur. Və yaxud gəlir buradakı x deyək. Buradakı x nəyin cavabıdır? Arksinusun cavabı, düzdür. Arksinusun cavabı nə olmalıdır? Mənfi pi bölü 2. Pi bölü 2 arasında olmalıdır. Yəni bu x-in alabileceği qiymətlər bunlardır. Buradakı x-in alabileceği qiymətlər bunlardır. Siz məsələn, gəlin bir dənəsini baxaq. Sinus, arksinus, misal üçün yazıram 2-də 1. Gəlin bunun cavabını hesablayaq. Görək bunun cavabı niyə 2-də 1 olur? Siz baxın, görün niyə olur? Bir dəqiqə. Deməli, bura bir dənə alfa dedik. Buna alfa dedik. Arksinus 2-də 1 bərabərdir alfa. Buradan da sinus alfa bərabərdir 2-də 1-ə. Düzdür. Buna alfa demişiksə, biz artıq sinus alfanı axtarırıq. Görürsünüz. Sual var. Başa düşdünüz niyə burada? Yəni bu qaydanı başa düşdünüz, bu qaydanı göstərirdim. Keçən də digər olduz deyə, əgər sual yoxdursa. Sinüs alfanın 2-də 1 oldu. Hə, burada. Arksinus 2-də 1 alfa deyil. Bu bir sənə demək. Arksinus bir sənə deməkdir. Arksinus. Yəni sinus bu bucaqda bu qiyməti alır.
Mesela atıyorum sinüs 30 derece yazmıram 2'de 1 diye. Bunu böyle yazıram. Yani bak ben soruşmak istedim ki 2'de 1 kıymetini arc sinüs 2'de 1 kıymetini nasıl bucaqda alır? Arc sinüs 2'de 1 o demektir ki sinüs 2'de 1'i hansı bucaqda alır? 30 derecede. Başa düştü. Mesela evvel bunu soruşurdum. Dedim ki sinüs 30 derecenin cevabını verin. Dedim ki 2'de 1. İndi soruşuram ki indi artık bak evvel bucağı verirdim. Qiyməti soruşurdum. İndi qiyməti verirəm. Qiyməti verirəm. Bu cavabı soruşurum. Sən də axı bilirsən ki, axı 2-də 1 qiymətini hansı bucaqdan almağını bilirsən də. Həmin o bucağı deyirsən 30 dərəcə. Aydın olur. Belki. Tamam. Ne anlamırsa sual verin. Çünkü zaten burada bir balaca qarşılıq yaşayabilirsiniz. Çünkü mesela burada qarşılıq yaşayacağınız şey nedir? Məsələn, burada bir dənəsinin niyəviz ola bilər ki, məlum, niyə? Məsələn, 2-də 1 ancaq 30-u yazırıq. Məsələn, niyə 150-ni yazmırıq, digərlərini yazmırıq? Mən onu hələ ki, sənə qayda kimi demişəm, hələ ki. Ancaq mənfi 1 bölü 2, 1 bölü 2 aralığından deyə bilərsən cavabı. İndi ilərləyən dərslərdə artıq onun ispatı şəkildə gələcək ki, niyə elə olur? Bunun niyəsi trigonometriyanın əlaqəli deyil, ha? Bunun niyəsi funksiyayla əlaqəlidir. Yəni ters funksiyaya görə də o niyəsi. Başa düşürsən nə demək istəyirəm? Zaten biz indi trigonometrik funksiya keçiriksə, zaten biz o funksiyanın üstündən danışırıq trigonometriyanın. Bu aydın oldu sizə. Yaxşı, buranı silək. İndi bu birisini göstərim. Arc sinus x. Gəlin əvvəlcə sizə bir iki dənə sual verim. Ondan sonra keçək. Arksinus kök 3 bölünsün 2. Cavab. Arksinus mənfi kök 2 bölünsün 2. Cavab. Lan cavablarını deyin görüm. Ya özünüz tez tapın mən də deyim. Siz de baxın. Kök 3 bölü 2. Bu ne demektir? Sinus ve sinus. Kök 3 bölü 2 qiymətini hansı dərəcədə alır? Deyəcəksən ki, mənim 60 dərəcə. Sonra yenə sonsuzluq var. Amma ters trigonometrik funksiyonu danışdığımıza görə artıq sonsuzluqla danışmırsan. Baxırsan bu aralığa 60 dərəcə bunun içində yerləşir. Ha, demək cavab 60'dır, bitdi. Axı sənin o birisi deyəcəyin o 120 dərəcə falan burada yerləşmir. Ona görə bu aralıqda yerləşmir. Ona görə onları cavab kimi götürmürük. Başa düşdü. Arksinus tək funksiyadır. Mənfini çölə verir. Olur arksinus kök 2 bölü 2. Kök 2 bölü 2'nin sinus neçə dərəcə alır? 45 dərəcə. Yəni pi bölü 4. Ondan sonraki cavabları almıram. Çünki 45 dərəcə bu aralığa düşür, amma digərləri düşmür. Yəni belə deyək, birinci rübün bucaqlarını götürürsünüz də. Birinci rübün. Bir de mənfi qabaqda var. Mənfi pi bölü 4. Başa düşdük. Sual varsa verin. İndi görək bunun cavabı niyə x-dir? Bunun cavabı niyə x? Gəl baxaq. Deməli. Sinus x-in özü şu an qiymətdir, düzdür. Sinus x-in özü qiymətdir. Yəni nəyi demək istəyirəm? Mənfi 1 ilə 1 arası qiymətlər alır. Mənfi 1 ilə 1 arası qiymətlər alır. Arksinus isə həmin qiymətlərdə bucağı alır. Həmin qiymətlərə görə bucaq alır. Yəni burada yazdığımız x bucaq da. Fikir verir mi? Bucaq qeyd eləmişəm burada. Bura bax. Görürsən. Çünki arksinus ifadəsinin cavabı bucaq olur. Yəni biz o bucağı düz radiandan göstəririk, amma bucaq olur. Da? Çünki arksinus bucağı soruşur. Yəni bu qiymətdən hansı bucaq alacaq? Aydın oldu. Gəlməsəm onu bir dənə nümunə göstərirəm. Arksinus. Sağ olsun. Sinus 2-də 1. Bərabərdir. 2-də 1-i. Bunun cavabı nədir? Sinus 2-də 1-in cavabı nədir olur?
Daha doğrusu bırak bucak yazmalıydım. İkide bir yazmışım. Buraya yazdığım misal olsun pi bölünsün 6. 30 derece yani. Şimdi bunun cevabı niye pi bölü 6? Bunun cevabı pi bölü 6 çıkmalı. Dere değil. Kaideye göre. Niye onu bakalım. Sinüs pi bölü 6'nın cevabı nedir? 2'de 1. Düzdü. Yani sinüs 30 derece 2'de 1 oldu. İndi fikirler oldu bela. Aksinus. Aksinus. 2'de 1 oldu. Aksinus 2'de 1'in cevabı da pi bölü 6 daha. Aydın onu demek istiyorum. Yani buradaki kıymeti tapırsan tezen bir de geriye kaydırsan da yine 2'de 1'de aksinus 2'de 1 hangisi derece alacak? Pi bölü 6'da. Ona göre deyir ki aksinus sinusu aparır ve cevabı 0. Burada sinus aksinus aparır cevabı 0. Ama burada dikkat edemeli sana bu belediye bulan alabileceği, x'in alabileceği kıymetlere dikkat edemelisin. Şimdi onunla bağlı testlerde göreceksiniz ki niye dikkat edemelisin. Sual var burada. Bayağıları bu birincini izah eləmişdim ha bunu. Orada Pifagor alfa deyib yazdım ha. O bize lazım olacak birazdan. Onu göstereceğim. Aksinusla bağlı bu kadar. Sualımız var. Aksinusla bağlı bu kadar. Başa düşürüyor Zinayda. Gelmedi. Yaxşı. Keseyim daha kosinusu. Yine deyirəm bak. Məllim, ben buradan neleri yadda saxlamalıyam. Ancaq sağ tarafta gördükler bizi. Burada bunu bir de diyeceğim bak. Bu vacibdir. Bunu çok vacib bilmelisin. Bir de yazıram. Arksinus x beraber de alfa. Bir şey verirseniz de bu x koyuram. Yani bu kıymet. Bu alfa yazıram. Bucaq. Bu bucağın alabileceği kıymet yalnız mənfi pi bölü 2 pi bölü 2 arasında olabilir. Yalnız bu kadar. X'deki mənfi 1'den 1 arası. Çünkü kıymetler çoxluğu elədir. Ha? Sinusun kıymetler çoxluğu. Ha? Bak sinusda kıymetler çoxluğu. Burada artık təyin olasılığı. Fikir verirsiniz. Mesela buradaki x artık təyin olasılığı. Bu y'dir. Alfanın yerinde dayanın. Çünkü aksinusun kıymetler çoxluğu da. Aydındır. Yani ters trigonometrik fonksiyonda böyle diyeyim. Siz bunu bir tane gösterin. Bak bura menfi pi bölü 2, bura pi bölü 2 değil. Yani aksinuslarda ancak bu hisseye böyle götürürsen de böyle diyeyim. Menfi pi bölü 2'den pi bölü 2'ye. Kıymet olarak. Tamam. Keçə indi arkosinusa. Keçə arkosinusa. Bir dakika. Tamam Eliyaç. Arkosinus x beraber de alfa. Yine aksinusta öğrendiklerimizi burada tətbiq edəcəyik. X'in alabileceği kıymetler yine sinustan kosinusun şu an kıymet alabileceği kıymetler mənfi 1'den 1'dir. Biz de bura kıymeti yazırıq da onsuz. Mənfi 1'den 1. Bir de buraya yazıram. Bak kosinus alfa beraber x. Bu ne demekdir? Yani kosinus bu kıymette bu bucağı alırsa demeli kosinus bu bucağda bu kıymeti alacak. Bunu başa düşürük. Misal olsun bir tane misaldan göstereyim. Arkosinus tutaq ki 2'de 1 beraberdir. Pi bölü 3 değil. Pi bölü 3. Yani o demektir ki kosinus pi bölü 3'de 2'de 1 alır. O demektir. Başa düştün mü demek istedim? Şimdi burada x'in alabileceği kıymetler mənfi 1, 1'dir. Yani ona göre bu mənfi 1, 1'dir. Bu alfa ise burada mənfi sonsuz müsbət sonsuzluqdur. Ama biz ters trigonometrik fonksiyonla danıştığımıza göre artık mənfi sonsuz müsbət sonsuz olmayacak. Alfa'nın alacağı kıymet olacak ancak sıfırdan pi arası. Sıfırla pi. Aradaki farkı anlayırsınız. Bunu daha yaxşı anlayacaksınız. Bunun detallı izahında. Ama indi anlamalısınız. Yani o ayrıntını görmelisiniz. Bu detallı izah başka durumdur. Sonra.
Vacip qaydalardan biri budur. Yani əsas da bunu bilməlisən. Sonra. Yine bayağı yazdığımızda sinusda olan qaydanı burada yazıram. Kosinus. Arc kosinus x. Bu sinusta da bir var. Kosinusta da var. Burada x'in alabileceği kıymet ne olacak sizce burada? Menfi 1'den 1 arası. Düzdür. Bəs burada x olan ne olacak? 0'dan pi arası. Bunu başa düşürsünüz niye? Çünkü sen yazdığın buradaki x kosinusun cevabıdır. Bu kosinusun argumentidir. Bak. Burada arc kosinus sen çaşdırmasın. Ha, bu kosinusun argumentidir. X'i diyen orada bu x'in yerinde durup. Arc kosinus x yazmıyorum. Bu x'in yerinde durup. X'in yerinde durur dursun. Sen neye bu lazımdı? Kosinusun cevabı menfi bir olur. Başa düşürsün ne demek istedim. Bu kosinus x'teki. Kosinus x'teki. Mesela bu arc kosinus x yazmamış ama bunu. Bu alfanın cevabı 0 pi'dir. Burada x'in yerinde tabii ki menfi bir 1 arası ne durur dursun. Bunun cevabı yine 0 pi arası olacak. Başa düşürsünüz. Tam anlayarak bu insanı. Sual varsa diyeyim bir de göstereyim. Var sol. Bilemedim bunu. Aşağıdakini yoksa yukarıdakini mi? Aşağıdakini. Tamam, gel bakalım. Demek mesela normalde arc kosinus. Bak arc kosinus sadece fonksiyonun adıdır. Burada esas olan şeyler təyin oblastından kıymetler çoxluğu. Yani bunun təyin oblastı var. Bir de bunun kıymetler çoxluğu var. Yani bu DF'dir. DF. DF. Bu da YF'dir. Düzdür. Sen bura menfi bir 1 arası kıymetler yazmalısın. Düzdür. Menfi bir 1 arası ürəyin neyisi yaz. Fark yok. Bura ne istersen yaz. Ama bu arası menfi 1 arası. Sen burada çıkan cevabın ne olacak? 0 pi arası, 0 pi arası olmayacak. Yani buradaki cevap 0 pi arası olacak da. Sen bura ne yazsan yaz. Yani bura ne yazılır yazılsın. Burada çıkan cevap mütləqdir ki 0 pi arasında olsun. Aydındır. Göstereyim mi de? Yok bilmiyorum. Yani burada neye göstereyim size esasen? Mesela gel bunu göstereyim çünkü bu vacib bir şeydi. Kosinus, arc kosinus 2'de 1. Bunun cevabı niye 2'de 1'di? Gel bakalım göre niye 2'de 1'di? Yine derim buranı bilmirik. Burada bir tane yazırız? Alfa. Alfa. Çünkü bu bucakta ona göre alfa yazırım. Onda arc kosinus 2'de 1 beraber de alfa. Sen de bilirsen ki onda kosinus alfa 2'de 1 demek de düzdü. Kosinus alfa 2'de 1. Bu kosinus alfa da görürsen bu çünkü burası artık alfa demiş ama. Kosinus alfa 2'de 1, kosinus alfa 2'de 1. Başa düştün. Ya bir canına da bakalım yine. Sual varsa verin. Bak fikir versense mesela bazı şeyler var ki onları detallı izaha saklamıyorum. Onları indi derim çünkü onun yeri indidir. Mesela ben bu izahları bunun kayda kimi deyip indi keserim. Yani. Bunun kayda kimi deyip keserim. Ama sen bunu indi anlamalısın. Yani detallı izahda artık başka şeyler toxunur. Detallı izahda bunu belə edemeyiz. Normalde bunlar kaydalardır. İndi ben deyirəm bunların izahlarını. Yani bu niye böyle olur? Yani artık bunları anlamalısın. Yani ben neyse izah edirəm. Bunları anlamalısın. Bunları sonra boş kesenlersiz. Anlamırsan soruş yine deyim. Tekrar deyim. Ne kadar istedim deyim deyim. Başka formada deyim. Kese göre bunun cevabı x olur. Akosinus. Kosinus. Yani x'in yerine yazarken pi bölü 6. Yani 30 derece düzdür. Bunun cevabı olmalı da pi bölü 6. Ama niye? Yani niye el olur ki? Mesela ben pi bölü 6 yazmışım. Göre niye el olur? Mesela burada pi bölü 6 x olsaydı. Yani her zaman mı x çıkacak cevabı? Niye her zaman x çıkır? Onu analiz edirik. Kosinus pi bölü 6'nın cevabı nedir? Yani kosinus 30 derecesini alır. Kök 3 bölü 2 düzdür. Kök 3 bölü 2. Buraya hazırız. Arc kosinus
Arkosinus köküt bölü 2 ne demeydi? Arkosinus köküt bölü 2. Yani köküt bölü 2'ni bu ne demeydi? Kosinus. Bu o demeydi ki kosinus. Kosinus. Köküt bölü 2'ni hansı dərəcədə alacaq? Təbii ki, söhbət birinci rübün uzaqlarından gedir. Ha? Yani daha doğrusu birinci rübü demeyelim. Birinci, ikinci rübün uzaqlarından gedir. Sıfır pi arasıdır. Bak kosinus. Yani sıfırdan pi'ye gelir. Kosinus harda alır? Köküt bölü 2'ni. 60 derecede. Yani pi bölü 6. Yani istəyirsənsə bundan sanki təkrarlanır. Yani burada qiymət tapıram. Sonra həmin qiymətdə həmin bucağı atırım. Bax, burada bucağa görə qiymət çıxardıram. Sonra həmin qiymətə görə təkrar qayda bu bucağı çıxardıram. Belə deyir. Bucağa görə qiymət çıxardıram. Sonra qiymətə görə bucaq çıxardıram. Yani eyni şeyi sadece geri qayıtmış kimi olurum. Anlayırsınız? Burada bəs sual verə bilərsən ki, bu sistem niyə pozulmur? Bunun pozulmamasının səbəbi bu təyin oblastı və qiymətlər çoxluğudur. Əgər bu qiymətlər çoxluğu, əgər burada 0 pi olmasaydı, sən bunu yazanmarsın deyir. Yəni zaten 0 pi-yə görə deyirsən. Çünki burada məsəl üçün axı pi bölü 6-nı təkcə axı köküt bölü 2-ni təkcə pi bölü 6-da alınmır. Başa düşürsən? Məsələn köküt bölü 2-ni təkcə pi bölü 6-da alınmır axı. Bunu başqa bucaqlar da alır. Misal üçün 330 dərəcədə alır. Düzdür? Səhv etmirəmsə 360-dan. Ha 330. Amma gözə 330 yazmırıq cavab kimi. Yəni qiymətlər çoxluğu bizə kömək eləyir ki, bunun cavabı elə ancaq öz arasında dəyişir. Ya x istə x də qalır. O, bu 0 pi-yə görədir ki, problem çıxmır. Elə olduğu kimi gəlir. Yoxsa 0 pi olmasa, yəni qiymətlər çoxluğu. Sən deyərsən ki, müəllim, axı burada köküt bölü 2-nin axı təkcə cavabı pi bölü 6 deyil. Bu başqa bir cavab da var. Anlayırsın nə demək istəyirəm? Ehtiyacla bir dənə də izah edək. Sual var. Yoxsa keçək. Növbəti. Deməli bu qayda, bu qayda. Sonra ha təkli cütlü deyəcəyik. Şu an akkosinus funksiyası tək funksiya deyil. Heç cüt funksiyası deyil. Məsələn, mənfi olanda belə olur. X çıxılsın. X nə idi? Pi çıxılsın. Pi çıxılsın. R kosinus X. Qaydası belədir. Bir dənə gəlin nümunə göstərək buna görə. Demək nə tək, nə tək, nə də cüt. Nə təkdir, nə də cütdür. Niyə tək deyil? Çünki mənfi qoyanda mənfi cavab çıxmır. Niyə cüt deyil? Çünki mənfi və ya da müsbət qiymət versən, hər ikisini versən, baxacaqsan ki, ayrı-ayrı cavablar çıxır. Yəni, o deyil. Yəni, tək funksiyanın və cüt funksiyanın şərtində ziddiyyət var. Ona görə deyil. Bir dənə nümunə baxaq. Arkosinus. Məsələn, mənfi 2 də 1. Qaydamıza görə pi çıxılsın. Arkosinus 2 də 1. Bunu hesablayacağız. Bu da bərabərdir. Pi çıxılsın. Arkosinus 2 də 1-in cavabı nədir? 60 dərəcədir. Yəni pi bölünsün nə? 3. Bu deyilir 2 pi bölünsün 3. Yəni cavab belə olacaq. Başa düşdük. Sual var. Keçək arxdan yesə sual alacaq için. Bir tane sual verim siz yazın ki yadınızda kalsın. Arkosinus menfi köküt bölünsün 2. Bunu hesaplayın. Hesabınız mı?
5 bölü 6 almışsınız. Kimse sualı var? Yoksa kesin nöbet sonu. Nöbet doğru. Benim orada pişif ne yazılır ki? Bir tane yazdık. Aa, onun niyesini diyeceğim. Detaylı izah. Onun grafikini seçeneği gösteririm. Grafikini. Sonra. Keçay tangensin tersi yani ark tangens. Ark tangens. İki sene verebilir hiç olası sizce. Tangensin alabileceği kıymetler nedir? Menfi sonuçlu, müsbet sonuçlu. Bes buzağa ne vereceğim? Menfi pi bölü 2. Pi böl 2. Almır ha bundan. Mesela bunun tangensin grafiğinden göstermiyorlar. Tangensin grafiği yazı gelir. Biz bucakların menfi pi böl 2'den pi böl 2'ye girdi ve onun dövürleri yaranırdı. Yazı da o. Dövürler yaranırdı. Menfi pi böl 2'den pi böl 2'den sonra. Tangensin grafiğinden. Ve hemen dövürleri götürmürük bucakta. Sadece bir tanesini götürürük. Tesemmür edebilirsiniz. Ben yazdı sağlam dersin. Biz sadece buradaki yani bu bir tane dövrün götür. Burada menfi bir iki bölge değil. Aha, burada tek bir tane değil. Burada başkaları da var. Biz o başkalarını götürmüyoruz. Sadece bir tanesini götürürük. Yani dövrün içinde bir tanesini götürürük. Diğerlerde onun kimi dedim. Ona göre orada bir dersin götürüyorum. Grafikler seçeneği daha aydın olacak sizin için. Bu böyle. Ama aktan gelsin grafiği bu değil ha. Yani tangensin grafiği aktan gelsin grafiği değil. Aktan çünkü ters fonksiyon da. Tamam o ters fonksiyon grafiği ne olacak size? Yani ki artık burada bir söz diyebileceksiniz. Ters fonksiyon kesenler düşünüyorum. Ters fonksiyon grafiği nece bilirdik? Nece yaradırdık? Nece olurdu? Şimdi ters fonksiyon grafiği y beraber de x düz hattına göre simetrik olur. Yazı gelir. X beraber x düz hattına göre simetrik olurdu. Aydın hatırlıyorsan ben yani biz düze bularsa detaylı zaten diyeceğim. Sadece şimdi artık demek istiyorum bazı şeylerden. Ben mesela sual verirsen kim benim? Aktan gelsin grafikin ben nece bileyim? Azizim sen tangens x'in grafikini bilirsense aktan gelsin grafikini bilirsen de ha? Çünkü tangensin grafikini y beraber x düz katına göre simetrik çevirsen olacak aktan gelsin grafik. Bildin mi? Şu bu kadar. Tamam, şimdi detaylı izahlarda ortak olmuşsunuz. Keselim sonra. Bu diğer sinüs dediğimiz için burada da hemen kaydalar ödenir. Yani arctangens x daha doğrusu arctangens tangens x cevabı x'ti. Tangens arc tangens x buna cevabı x'ti. Yaxşı. Buradaki x'in alabileceği kıymetler nedir? Menfi pi bölü 2 pi bölü 2. Buradaki x'in alabileceği kıymetler menfi sonsuz, müsbet sonsuz. Başa düştük.
sual var. Deyə bilərsən, müəllim, mən bunu qarışdıracağam deyirsən, sən gəl, əzizim, bax, sənin burada yazdığın X arktangensin cavabı da, bu argumentdir. Bu argumentlərə sənin argumentlər, sənin çaşdırması, bu argument, sən argumentlə nə işin var? Sən funksiyaya bax, sənin funksiyan arktanges funksiyası, arktanges funksiyasının cavabı nə ola bilər? Cavabı nə ola bilər? Tangens funksiyasının cavabı nə ola bilər? Mənim sonsuz. Başa düşdük. Sonra. Arktangens tək funksiyadır. Arktangens. Bir dakika, bunu tan yazım da. Çünkü onu sana tan yazmışım. Arktangens x tək funksiyadır. Tək olduğuna göre arktangens menfi x menfini çölə verir. Menfi ark tangens x. Başa düşdük. Mənfini çölə verəcək yani. Məsələn, bir dənə misal verim, siz tapın hələ. Arktangens. Məsələn, mənfi 1. Cavabı nə olacaq? Cavabı olacaq mənfi ark tangens 1. Arktangens 1'in cavabı pi böl 4'dür. 45'de alır da 1'i. Sabah da mənfini koyacaksın. Başa düşdü bu arada. Sual varsa deyin. Keçək arkotangensə. Bu gün ters trigonometri funksiyayı yekunlaşdırırım. Yəni mən sizə qaydaların hamısını deyəcəm. Testləri də yazacaqsınız. Və gələn dərs maksimum testlərə baxacağıq. Və ondan sonra detallı izahlar başlayır. Yəni trigonometriyanın ikinci bölməsinə girmirik. Keçək ark kotangens x'e. Ark kotangens x. Bərabər nəyə? Alfa. Burada x'in alabileceği qiymət nə olacaq? Alfanın alabileceği qiymət nə olacaq? X kotangensin aldığı kotangensin bax bu deməkdir də. Yəni kotangens alfa bərabərdir x'e. Bu x burada nə ala bilir? Mənim sonsuz müsbət sonsuz. Düzdür. Alfa nə ala bilir? Alfa yazı gelirse burada alfa farklıydı da tn oblastında. Ya burada alfa her şeyi almır axı. Kotangensi, tangensi. Çünkü orada tn olmayan yerler var. Ya alfa neden farklıydı burada? Sıfır üstü gel pika'dan. Yani pika'dan farklıydı. Düzdür. Burada indi fikir ver. Gönlüz olacak. Kıymetler çoklu yine özlük olduğu için qardan x'e ne verebilirsin? Mənim sonsuz sözümüz. Ama artık bunun olabileceği kıymetler ise sıfırla pi arasındadır. Ve sıfırdan pi'ni almış. Fikir verirsen ise kotangensinden grafikini seçin. Bir de onu da hatırlayalım. Mesela burası sıfırdı. Burası pi değil. Grafik belə de kotangensi. Yazı gelir. Görürsen alacağı o yani ters funksiyon alabileceği kıymetler sanki bunun bir dövrünün alabileceği bucaklar. Yani diğer dövrlere bakmıyoruz da artık. Başa düşündüm ne demek istiyorum. Ancak bir tane dövrü götürdük. Bitti. Onun səbəbi de ters trigonometri funksiyon var. Daha doğrusu trigonometri koyaq ki bir kenara. Ters funksiyanın özünde bir qiymətliliyin olmağıdır. Bir qiymətli ne deməkdir? Yəni bir dənə x-ə bir dənə y uyğun gəlsin. Yəni bir x-ə bir y qarşı qoysun. Da bir dənə x-ə iki dənə y qarşı qoymasın. Və yaxud da bir y-ə misal üçün iki dənə x qarşı qoyursa izah eləmədən dayana bilmirəm. Yəni, özüm nasıl deyil. Ben göstereceğim artık. Hak eder. Ne dersen Arzu, göstereyim yoksa ya. Arzu buradasın ha. Arzu buradasın Arzu. Aydan eşitirsən mi? Bəli. Arzu mənə eşitmirsə deməli Arzu uzun mu qoşu? Gedib çəkəbiliyim ya. Mətanətsən eşitirsən?
Vermemiştim. Açtım sen. Temelli fikirlerin ters funksiyalarda, bak yine direme, ters trigonometrik funksiyon deyende size ayrıca bir şey gelmesin. Biz da yine direm, biz funksiyon bölmesini kesende dedik ki, her şeyi bunun üzerine yığacağız. Yani sen eğer ters funksiyon bilirsense funksiyon. Demeli ters trigonometrik funksiyon da zaten onun üzerinde kurulmuş bir şeydi. Mesela ters funksiyonda ters funksiyonun ehemmiyetinde böyle bir şey var ki. Ters funksiyonun ehemmiyetinde böyle bir şey var ki. 1x'e 1y karşı koymalı. Misal olsun 2 tane x'e 2 tane x'e 1 tane y karşı koyan da artık bu ters olmuş. Yani ters kimi götürmürsen daha doğrusu. 1x'e 1 tane y olmalı. İndi fikir ver. Misal olsun buradan bir tane buzağı götürelim 45 derece. 45 derecede kotangensin cevabı 1'dir düzdü. Aynı zamanda 225 daha doğrusu 45 225 derecede de yine kotangensin cevabı 1'dir. Görsen. Yani gör 2 tane x'e 2 tane x'e 1 tane y'i karşı koymuşam fikir verirsen funksiyon bölmesinden anlaşıyorum. Eyni ile 2 tane x değil ha burada. Burada sonsuz sayıda x'ler var. Yani sonsuz sayıda x'lere bir tane bir cevabı uygun gelir. Biz ters funksiyonu sadece bir tane x'e bir tane y'i götürür. Ona göre belediye. Artık burada belek kabul olunur ki ters funksiyonlarda bunların birini götürmeliyim. Onda ben de bu sıfır pi arasında götüreceğim. Yani esas ölçünü götüreceğim. Çünkü aha, esas ölçü neydi? Esas ölçünü götüreceğim. Yani bunların diyebilirsen ki benim aha, esas ölçü sıfır dereceden 360 dereceye giderdi. Tangensin dövrü, kotangensin dövrü tangensin kotangensin dövrü pi dahi. Yani 180 dereceden bir değişir. Cevap çi versen 180'den bir cevap değişir. Yani o birincini götürürsen cevap çi. O birincini. Başa düştün 45'i. Ona göre cevap sıfırdan pi'nin arasında götürülür. Şimdi müayyen kadar izah verdim. Niyesiyle bağlı. Yani arktangenslerle bağlı. Mesela arklarla bağlı. Başa düştünüz. Müayyen kadar artık temassız. Mesela bunu sinüs kosinüsü de göstermiyorlar. Siz orada da gösteren. Koy ben yekunlaştıralım. Sonra geri kalan vaktimizi ona hasret ediyorum. Emil Aydın da bunlar. Harbiden. Ya bunun yerlerinden bağlı da bu. Bu esasen bunlar detaylı izaha aittir bunlar. Sadece dayanabilmedim bir gösterdim bunu. Sonra burada ne diyeceğiz başka? Yeniden burada vacip olan şey budur. Yani tayin oblastında kıymetler çoklu. Bu tayin oblastıdır. Bu kıymetler çoklu. Yani ters trigonometrik fonksiyonun yani arkkotangensin tayin oblası kıymetli olsun. Okey. O diğerlerinde gördük. Arkkotangens şu olur. Arkkotangens. Bu da ne tek fonksiyonu ne tut fonksiyonu. Burada böyle yazılır. Pi'den çıkırsan. Burada pi'den çıkırsan. Bu da vacipti. Bu kayda bir tane kosinüs de var. Bir de kotangens de var. Ya da saklayayım. Bir tane kosinüs var. Bir de kotangens. Yani kosinüsle kotangens. Daha doğrusu arkkosinüsle arkkotangens. Ne tekçi ne de züttü. Sonra. Yani burada size bir tane misal verebilirim. Siz onu eleyin. Ne olacak şu olur? Pi çıkılsın. Ark. Kotangens. Ark kotangens. Ne? Bir. Üzdü. Pi çıkılsın pi böl 4. Cevap 3 pi bölünsün 4. Bak siz ters trigonometrik fonksiyon yani bu bölmeni yaxşı bilməlisiniz ki bu bölmeni yaxşı bilməlisiniz ki tənlik dərsini de yaxşı biləsiniz. Tənlik dərsini. Çünkü bunu yaxşı bilməlisiniz ki tənlik dərsində problem çıxmasın. Sen zaten bunu yaxşı biləcəksən, narahat olma. Tənlik dərsinə qədər bunu 5-6 yazacaksın. Deməli, arkkotangens, x. Cevap ne olacak? X. Kotangens, arkkotangens, x. Cevap ne olacak? X. Buradaki x'in alabileceği kıymetler 0 pi.
Almır ha sıfırından pin özlü. Yanaf çevirine almır ha. Buradan alacak. Mem sonsuz, müsbet sonsuz. Başa çıktı 3. Kim mesela sualı varsa buyursun. Akkotanges de bu kadar. Şimdi size bir tane kayda diyeceğim. Arksinus x üste gel. Arkosinus x beraberdi pi bölü 2. Bak arksinus alfa. Arksinus x. Arkosinus x. Bu x'ler eğinidirse bunun cevabı pi bölü 2 olacak hemşire. Bunun niyesinde diyeceğim detallı izah daha. Niyesiyle bağlı size bir tane geçat diyebilirim ama çıkardım mecliyesi özünüz. Çünkü ondan bağlı misallaştırmam siz diye. Bunun niyesine bir tane kısa geçat diyorum. Bunun niyesini hesap edersen. Her tarafı sinüs duyursan. Her tarafı. Mesela bu pi bölü 3'ün diye bilmirsen de mesela burada ay hazırsan. Her tarafı sinüs duyursan. Sonra gelip bunu halledip tapırsan ki ahırda a beraberdi pi bölü 2. Niyesi oradan gelir. Diyeceğim detaylı izah onu diyeceğim. Hele ki bunu bilmek kifayetdir. Yani arksinus x üstü ya arkosinus x cevabı bir bölgedir. Bir de ark tangens x üstüne gel. Ark kotangens x bunun cevabı da pi bölü 2 olacak. Tabii ki burada x'in alabileceği kıymetler ne olacak? X'in alabileceği kıymetler. Menfi 1'den 1'e kadar. Ha. Yani buna dikkat edin. Yani bu buradaki x'ler. Arksinus'un kıymetler tayin oblastı belə deyə mənfi bir 1. Buradakı x-lər isə nə olur? Mənfi sonsuz, müsbət sonsuz. Yəni bunlar şərtə zidd ola bilməz ha. Şərtə zidd olsa cavab pi bölü 2 olmur. Ümumiyyətlə onun mənası olmur heç. Başa düşdü bunu. Misal üçün deməli, arktan yes mənfi 1. Sən bilirsən ki, arktan yes funksiyası tək funksiyada mənfini çölə verir. Aksinus kök 2 bölü 2. Gəl bir də bilirsiniz, bunları kötürmə ya da kötürə etsin olmaz. Aksinus kök 2 bölü 2 çıxılsın. Arkosinus bilirsən ki, nə təkdir, nə cütdür. Mənfini nə çölə verir, nə də ki udur. Udanda da yaxşı udumur. Niyə? Çünki orada pi çıxılsınlar olur. Başa düşdük. Artıq cavabları başlayan hesablamağa. Mənfi. Bunun cavabı nədir? Pi bölü 4. Üstə gəl. Bunun cavabı nədir? 45 dərəcə. Bu da pi bölü 4. Çıxılsın. Pi çıxılsın. Bunun cavabı nədir bəs? Pi bölünsün 3. Bunları hesablayacaqsan və cavab olacaq. Aydındır. Axıra qədər mən hesablamıram. Əslində zaten hesablamışıq da nəyi gözdürük? Pi'dən pi bölü 3 çıxana qalır 2 pi bölü 3. Qabaqdan mənfi də var yazın. Yəni A variantı. Aydındır. İndi gəlin mən sizə bir tane sual verim yazın. İndi 2 nömrəni siz yazın görək. 2 nömrəni siz yazın şu olur. Haydi açalım. Bak bunlar eynidir. Fikir verirsen xx eynidir. Bunları toplayan cevabı ne olur? Pi bölü 2. İkini de pi bölü 2'ye vuran cevap pi olur. A variantı. Bu izaha deyirler ki, şagirdin başını alıtmak için izah. Niye? Çünkü burada bilmirsen bu niye pi bölü 2'dir. O pi bölü 2'ni bilmeyenden sonra bunun hiçbir merakı kalmıyor. Yine deyim detallı izahım növbət dərslerde verilsin. Burada yine eynidir. Bunun cevabı ne olacak? Pi bölü 2. Niye? Çünkü x eyni de ama argümanlar eyni olmasa pi bölü 2'ni diyebilmezsen azizim. Eyni olanı da diyebilirsin. Yani 4'e pi bölü 2'ye vuranda 2 pi olacak da. Tabi bu birisi sualı özünüzü eleyebileceksiniz. Diğerlerini de eleyeceksiniz. Səhv çıxanları diyeceğim. Ben size sadece burada bazı şeyleri olarak göstermek istedim. Sizin çetinliği çekeceğiniz. Elə bu sualın üzerinde burada eyni şey yapacağız. Lazım değil. Bir dakika. Gəlin mən özümdən yazım deyim. Testlərin sizinə görə CSP testini sizin axtarmayaq. Deməli. Deyək.
Bak sen öğrenmiştin ki sinüs aksinüs x sinüs aksinüs kenar çap x kalır. Burada ama biri sinüstü biri akkosinüstü fikir verirsen ha. Bəs bu necə olacaq? Şurada belə olacaq. Baxalım. 1 çıxılsın x kvadrat. Əzbərliyim. Sonra. Bu da kökün altında. Buyurun. Bir çıxılsın x kvadrat. Bunları əzbərəmək olar mı? Əzbərin təbii ki zarafatı deyirəm. Baxın bunların izahlarını deyəcəm. Deməli arkosinus x'i görürsünüz. Bunu da alfa deyirsiniz. Daha doğrusu bunu da alfa deyir olmaz. Siz beta deyə bilərsiniz. Nə istəyirsiniz? Yani fərqi yoxdur. Yani nə istəyirsiniz? Eğer burada x'lerle alfanı karşılaştırırsanız beta deyir. Beta deyir. Biz bu cevabı bilmirik. Biz bu cevabı almağa çalışacağız. Bunu silirik. Bunları bilmirik. Biz indi neyi aktarırıq? Bizim aktardığımız budur. Sinus beta. Düzdür. Biz artık bunu aktarırız. Yani sadeleştirilmiş versiyonu. Burada dediğimiz şeye gelip kenarda yazırız. Arkosinus x beraberdi beta'ya. Buradan da deyirik ki onda kosinus beta beraberdi x'e. Eğer ben kosinusu bilirəmsə sinusu bilmeyim için sadece bir tane düz bucaqlı üç bucaq çekmeyim kifayetdir. Beta bucağını da yazıram xoşbəxt olursun. Düzdür. Onda kosinus beta'nın qaydası neydi? Bitişik kateğet. Bitişik kateğet. Daha doğrusu bu tane düzeldik. Bu x olacak da 1 olacak. Düzdür. Bəs bura ne olacak? Kökün altında 1 çıxılsın x kvadratı. Bura x, yani bunun cevabı x olduğu için bura x bura 1 koydum. Bunları özümden yazdım da. Yani 1'i özümden yazdım. Yani x bölü 1 de. Başa çıkmın bakarızda 1 var axı. Bitişik kədər bölünsün 2'de olsun. Onda burada olacak 1 çıxılsın x kvadratı kökün altında. Öyle değil. Pifagor teoreminden. Onda sinüs beta neye beraberdir? Karşı kədər bölünsün 2'de olsun. Ona göre cevabı olur belə. Başa düştük. Sol var. Sual yoxdursa keçen növbətsini. Yenə eyni temanı eləyəcəm. Bura alif beta deyəcəm. Axtarıram nəyi? Kosinus betanı. Nəyi bilirəm? Arksinus x bərabərdir beta. Bilirəm ki sinus beta bərabərdir x. Oradan da Pifagor teoreminden düz bucaqlı üç bucaqdan betanı yazıram. X 1 1 çıx x kvadrat. Düzdür. Yani bunun altında 1 vardı. X1 bölü kim yazmış onda. Orada Pifagor teoreminden 1'in kvadratı çıxılsın x'in kvadratı. Kosinüs betanı soruşur. Ne olacak şu anlar? Bitişik katet bölünsün hipotenüs. 1 çıx x kvadratı. Sual var. Yaxşı. Burada bir tane sual yazacağım. Deməli. Arkosinus sinus misal üçün pi bölü 6. Bunun zahmeti olacak. Mesela bu neyi hesaplayacaksın yani? Bilirsen ki sinus 30 dereceden alır. 2 ile 1. Oldu ne? Arkosinus 2 ile 1. Arkosinus 2 ile 1 arada alır. 60 derecede. Yani ne? Pi bölü 3 düzdü. Başa düştü bundan. Ya böyle sualları artık böyle hesaplayacaksın. Yani var, bunu artık başka bir taktikala ihtiyacı yok. Sonra size diyeceğim bir de bunu. Tangens arkotangens misal için x. Bunun cevabı ne olacak? Yani bakalım. Qaydası 1 bölü x'dir. Qaydası belədir. Ama qayda niye elədi deyirsənsə, əzizim, onu da bax. Bura bir tane beta yazdıq. Cavab oldu nə? Tangens beta, düzdür. Tangens beta. Yani biz tangens beta'nı axtarıq, daha hazırdır. Deməli, arc cot x bərabərdir beta'ya. Cot x, cot beta bərabərdir x'a. Cot beta bərabərdir x'a. Düz bucaqlı üç bucaq çəkə bilərsən burada. Bir tane 90 qoy, bir tane beta yaz. Cot x'i, bu məxrəzdə 1 var. X böl 1. Düzdür. Və tam beta nədir? 1 böl x. Başa düşdük.
Size ters trigonometrik fonksiyona bağlı bütün kaydaları ve lazım olan bütün her şeyi dedim. Bir tane kaldı bazı şeylerin detallı izahı. Bir de ters trigonometrik fonksiyonu daha yaxşı anlamaq için, ya bu ne demeydi? Daha yaxşı anlamaq için bir de kaldım o detallı izahı. Detallı izahda mən əsasən gələcəm. Mən detallı izahı başında birinci ters fonksiyonu izah edeceğim. Sonra keçib ters trigonometrik fonksiyonu izah edeceğim. Orada tam olarak her şey olacak sizde. Sualınız var. Sözlü sualınız. Ondan sonra burada ben misal vereyim. Görüm neyi yazıyorsunuz. 14 numaraya sual. Siz cevabını tapın sonra birlikte izah edelim. Keçə izah. Deməli, arkosinus x-in alabileceği qiymət sıfırdan pi-yə qədərdir. Sürü sıfırdan pi-yə qədər. Yəni sən axtarırsan sinus sıfırdan pi-yə qədər. Və sıfırdan pi-ni də alır o. Sıfırdan pi-ni alır. Aydındır. Yaxşı. Ona sinus sıfırdan alır. Sıfır. Gel baxaq buna. Buna belə baxmayacaq. Ha. Buna belə baxmaq olmaz. Çünki belə baxsın deyəcəksin ki cavab sıfır sıfır. Düzdür. Sıfırda sıfır alır. Pi-də də sıfır alır. Yəni belə bir şey ağlıma gəlir. Ama ağlı belə pis pis şeylər gəlmir. Sıfırdan pi-yə nə deməkdir? Sıfır dərəcə buradır. Pi dərəcədə buradır. Sıfırdan pi-yə gəlirsən. Sən sıfırdan pi-yə gəldikcə, bak qulaq as mən. Sən sıfırdan pi-yə gəldikcə, bir dənə diqqətlə bax bura. O sen sıfırdan pi'ye geldikçe. Sen aldığın sinusun kıymetleri harda yerleşir? Bir tane bak. Sinusun kıymetleri harda yerleşir? Bir tane bak. Fikir versen sinusun kıymetlerine. Sinusun kıymetlerine fikir verirsen harda yerleşir sinusun kıymetleri? Görürsünüz. Yoksa hissediniz yoksa yok. Sıfırdan birin arasında yerleşir. Sıfırdan birin arasında. Alırız mı? Yani cevap iyi var yani. Sıfır da alır, biri de alır. Çünkü sıfırdan pi'ni aldığı için. Kim başa çıktı? Kim met düz tapıp? Gel düz tapanları tanıyak sonra. Emin, Arzu, Zinayda, Aydın. Arzu gelmiş sen. Bayağı yok idi. Arzu.
Ay müəllim buradaydım. Prosto evde konak var idi. Ses açabilmirdim. Ha, yorumda yazdınız mesajı burada. Yaş tamam sesi bağla tamam yaş. Görüşürüz. Arzu 16'da böyle dersen başlıyor. Bəs 13-cü zamanı tapın yekunlaşdıraq yaxşı. 13-cü zamanı tapı da maraqlı bir sualdır. Emil, başka? Emil yazdığımı başa düşürsen iyi yazın. Ben götürmedim. Belki arka tangens neyle alırsa oradan da tapıram Demek ki şu an arkotangens, keseyiz daha. Arkotangens x sıfırdan pi'nin arasında da ama hiçbirini almır. Ha, sıfırdan pi'ye kadar. Ama bunların hiçbirini almır. Yani burada boşluğa yazın. Bu aralıqda sinusun olacağı qiymətlərə baxacağıq. Sinus 0-dan pi-nin arasında nə alır ona baxacağıq. Bax elə bir ki buradan almır ha bu cavab. Belə fırlanırsan. Bax burada sinusun aldığı qiymətlərə bir dənə fikirlərin diqqətinə. Hamısını göstərəcəm indi bir neçə dənəsini hamısını deyəm. Bax diqqətinə bax yaşıl xəttlərindən göstərəm. Məsələn sinusun buradakı bucaqda aldığı qiymət. Sinusun burada aldığı qiymət. Burada aldığı qiymət. Burada aldığı qiymət. Burada aldığı qiymət. Fikir verirsiniz də və sıfır dərəcədə bir də pi-də təyin olunmadı. Bu üçün artıq bu sıfır nöqtəsini almıram, bunu boş saxlayıram. Biri amma alacaq. Çünki 90 dərəcə təyin olunub da. 90 çünki bunun içində var. Cavab olacaq sıfırdan 1-ə. Sıfırdan 1-ə. Sıfırı almayacaq çünki boşdur. Amma 1-i alacaq. Y variantı. Başa düşdük.